Bir neçə gün öncə 14 yaşlı yeniyetmənin başına plitə düşməsi xəbərini eşidənlər yaşadıkları binada başını kaldırıp yuxarı baxdılar. Belki de başlarının üstündeki tehlikeni görenler de tapıldı. Söhbət paytaxtda olan yüzden artık binanın sakinlerinden gedir. Hele bunlar qeydiyyatda olan binalardır. Qeyri-rəsmi rəqəm 1000'e yaxındır. Sırada onlardan çəkə bildiklerimizi göstereceğiz. Səbail rayonu Badamlar qəsəbəsində baş verən və 5 gün sonra 14 yaşlı yeniyetmənin ölümü ilə nəticələnən bədbəxt hadisə. Əli Şabanovun komadan ayrılmadığına dair ötən gün gələn xəbər hər kəsi sarsıtdı. Amma ən çox narahatlıq keçirənlər köhnə, baxımsız vəziyyətdəki binalarda yaşayanlardır. Belə bir daşın ani bir məqamda onların da başına gələ biləcəklərindən narahatdılar. Buna bak, sur, buna bak, görürsünüz. Görüntülər Badamlar qəsəbəsi İqır Ağayev küçəsindəndir. İllərdir köhnə binanın təhlükəsi altında yaşayan sakinlər sadəcə yaşamaq istəyirlər. Baxın nə vəziyyətdədir, buna baxın. Dağılır uçuramız. Bu bir dənə belə əl vursa samsı tökələcək adamın təpəsinə. Bura bir siz nə gündədir, buna baxın bir dənə. Uçub burada bütün binanın başından nə qədər daşlar düşür bura. Burada mümkün deyil də. Bu küləklərdə, bu dünənki sıra günkü küləkdə. Buranın bir dənə gəlib çəkərdiniz nə qədər daş var idi bura. Beton idi. Uşaqlar dayanmışdı burada. Elə uşaq ayağın bir yana eləyəndə töküldülər yerə. Bax bizim bu uşaqlar, balacalar hamısı burada oynayır. Girişi təhlükə saçan bina içindən də çürüyür. Blokun içindəki vəziyyət də heç ürəyi açan deyil. Toxunduğumuz hər yer ovulub əlimizdə qalır. Baxın, görürsüz. Hətta bu tərəfdə də vəziyyət eynidir. Hətta blokun çıxışındakı vəziyyət daha gərgindir. Bax, aralıdır. Biraz toxunan kimi daşlar insanın əlində qalır və baxın, özünüz də canlı şahid olursunuz, insanların həyatı üçün təhlükə yaradır. Binanın vəziyyətini tam öyrənmək üçün damına qədər çıxdıq. Burada da vəziyyət fərqli deyil əslində. Baxımsızlıqdır və daş parçaları, dəmir örtüklər. Nəzərə alsaq ki, bu bina yaşayış binasıdır. Bu, uşaqlar üçün xüsusilə böyük təhlükə doğura bilər. Vəziyyəti təhlükəli həddə çatan yeganə yaşayış binası bu deyil. Yerimizi azca dəyişib, Yasamal ərazisindəki Akim Abbasov küçəsinə keçirik. Gördüyünüz bina üzlük daşları ilə əhatələnib. Bura qədər hər şey normaldır, amma qarşı tərəfdə vəziyyət bir qədər fərqlidir. Bax, gördüyünüz üzlük daşları tökülüb. Təhlükəsizlik tədbirləri isə sadəcə plakat çərçivəsində qalıb. Bir maşın üstə düşmüşdü, maşının qapatı əzilmişdi. Sonra isə buradan uşaq keçən zamanı uşağın üstə düşmüşdü. Amma çox şikayətlər getdi, baxılmadı. Köləyəsən də sən gətir burada gör, neçə dənə kubik düşür bura. Öz uşağımızı, öz nəvəmin elə. Düşsə başına, neynəmək olur, öləndən sonra biz neynəyəcək? Bakımız yanından keçənin başına daş salmaq arzusu ilə alışıb yanan binalarla doludur. Xruşov, Stalin, Alman, Fransız. Fransız deyəndə adamın ağlına mövzuda xəbərsiz olanlar gəlir. Bakı Şəhər İcra Hakimiyyəti başda olmaqla təcili olaraq köhnə mənzil fondunda araşdırmalara başlamalı, bununla bağlı mütəxəssislər cəlb olunmalı və qısa müddət ərzində hansı binalarda ki, ümumiyyətlə istismar müddəti başa çatıb onların siyasi hazırlanmalı, müəyyən olmalı, hansı binalarda ki, qəzalı vəziyyət var, həmin ərazilərdə də təmir bərpa işləri həyata keçirilməlidir və ümumiyyətlə hesab edirəm ki, təmir bərpa işləri mütəmadi olaraq davam etdirməlidir. İcra hakimiyyətləri mənzil, kommunal təsərrüfatı eyni zamanda çox mənzilli binaların saxlanması ilə bağlı təcili şəkildə hərəkətə keçməlidir. Hərəkətə keçmək yaxşı səslənir, amma köhnə bina mövzusunda hərəkətə keçən hələ ki yalnız yerində dura bilməyən daş parçalardır. Leyla Rəhimli, İlham Hikmətoğlu, Nəriman Hüseynzadə, ARB xəbər.